Ötən əsrin birinci yarısında musiqi mədəniyyətimizin inkişafına töhfə verən bir çox qadın xanəndələr olub. Muğam və xalq mahnılarımızı özünə məxsus şəkildə ifa edən əməkdar artist Yavər Kələntərli belə görkəmli sənətkarlardan idi. Yavər Abbas qızı Zamanova 1902-ci ildə Şamaxı şəhərində doğulub. Onun dünyaya gəldiyi vaxt şəhərdə dağıdıcı zəlzələ olmuş, atası da bu fəlakət zamanı həyatını itirmişdi. Körpə qızcığaz anasının himayəsində qalır. Vəziyyətin günü gündən çətinləşdiyini görən ailə Bakıya köçmək məcburiyyətində qalır. Nəsillərində muğam və musiqiyə məhəbbət olsa da, gələcəyin məşhur xanəndəsi bu yolda maniyələrlə üzləşir. Ona qız uşağı oxumazlar deyirlər. Yavər xanımın səhnəyə gəlişi bir təsadüf nəticəsində baş verir. 1916-cı ildə qızlar məktəbində təhsil aldığı vaxt orada Üzeyir Hacıbəylinin Aşım Alalan əsəri tamaşaya qoyulur. Gənc qıza kişi rolu tapşırılır. Yanıqlı və məlahətli səsi dahi Üzeyirin xoşuna gəlir. O, Yavərin qardaşı Hacıbala Zamanovla Qori müəllimlər seminariyasında bir yerdə oxuduğu üçün onlarda tez-tez olurdu. Günlərin birində Leyli və Məcnun operasının məşqləri zamanı Üzeyir bəy Yavəri dinləyir. Onun səsinin elə Leyli üçün yarandığını deyir. Dahi bəstəkarın arzusu Yavərin ailəsində müsbət qarşılanmasa da ona etiraz da etmirlər. Bəstəkarın təkidi ilə Yavər 1922-ci ildə bir illik musiqi kursuna gedir. Yenə də səhnəyə gedən yolda maniyələr yaranır. Bir gün Yavər xanımın dayısı gildə ailə məclisi qurulur. Məclisdə iştirak edən bəstəkar Müslüm Maqamayev söhbət zamanı deyir. Eşitmişəm ki, Yavərin gözəl səsi var, musiqi istedadına malikdir. Muğamatı yaxşı bilir. İstərdim ki, bu məclisdə oxusun. Uzun çək-çevirdən sonra Yavər həyat yoldaşının razılığını alaraq ayağa qalxıb, Seygah üstə Leyli və Məcnun operasından bir qəzəl oxuyur. Məclis dərin sükuta qərq olur. Onun məlahətli səsi hamını valeh edir. İkinci dəfə yenə oxumasını istəyirlər. Bu dəfə xanəndə kəsmə şikəstə ifa edir. Bundan sonra Müslüm Maqamayevin təkidi ilə Yavər xanım tədbirlərə dəvət alır. O, Üzeyir bəyin məsləhəti ilə muğamı dərindən öyrənmək üçün o dövrün məşhur xanəndələri Cabbar Qaryağdıoğlu və Seyid Şuşunskidən dərs alır. 1924-cü ildə şəhərin Maarif evində Yavər Kələntərlinin konserti təşkil olunur. Onu tarda Bədəlbəy Bədəlbəyli, Skripqada Çəmod Cəbrailbəyli müşahid edirlər. 1937-ci ildə Yavər xanım opera və balet teatrına dəvət olunur. Onun opera səhnəsində Leyli, Əsli, Ərəb Zəngi rollarının mahir ifaçısı kimi tanınır. Ancaq çox keçmir taliyi yenə də gətirmir. 17 yaşlı oğlu vəfat edir. O, teatrdan uzaqlaşmaq qərarı verir. Üzeyir bəyin təşəbbüsü ilə hər ay teatrda maaş alsa da səhnəyə qayıtmır. Bir gün Üzeyir Hacıbəyli Səməd Vurğun ilə ona baş çəkməyə gedirlər. Yavər xanım böyük sənətkarın sözündən çıxmır. Beləliklə, o yenidən səhnəyə qayıdır. 1938-ci ildə xanəndənin ifalarından ibarət qramofon valı buraxılır. Azərbaycan mədəniyyətinin inkişafında xidmətlərinə görə o, 1940-cı ildə əməkdar artist fəxri adına layiq görülür.